Salam əziz altıncılarımız. Bu il biz sizinle yeni bir fən öyrənəcəyik. Fənimizin adı biologiya adlanır. Siz hələ aşağı siniflərdə, hətta ibtidai sinifdə oxuyanda təbiətdə yaşayan bəzi canlılarla tanış olmuşsunuz. Siz bilirsiniz ki, canlı təbiəti 4 əsas aləmə ayrılırlar. Bakteriyalar, göbələklər, bitkilər və heyvanlar. Və siz bunların ayrı-ayrı quruluşu ilə onların xarakter xüsusiyyətlərinin bəzilərini bilirsiniz. Bu il isə biz biologiya fənnində onları daha geniş şəkildə öyrənəcəyik. Azərbaycan çox əlverişli iqlim qurşağında yerləşir. Yer planetində olan iqlim qurşaqlarının əksəriyyəti Azərbaycan ərazisində var. Ona görə də bizim ölkəmizdə çox müxtəlif bitki, heyvan və digər canlılar yaşayırlar. Təbiət olduqca gözəldir. Və biz də təbiətin bir parçasıyıq. Hər hansı ərazidə yaşayan bütün bitki növlərinin, yəni müxtəlif bitkilərin cəminə flora deyilir. Flora sözünün əsas mənası latınca tərcümədə çiçək mənasını verir və Azərbaycan florası olduqca zəngindir. Azərbaycan florasına aid olan bitkilərin bir çoxu yalnız bizim ərazilərdə yetişir. Belə ki, bu bitkilərə lənkəran akasiyasını gördüyünüz kimi, bundan başqa çox bərk oduncağa malik olan dəmir ağacı, bundan başqa, məsələn, şabalıt yarpaq palıdır, lənkəran akasiyasını onu da deyək ki, həm də ipək akasiyası deyilir və bu şəkillərdə də görəcəksiniz bunlar indi. Bundan başqa, ellar şamı ancaq Azərbaycan ərazisində bitir. Azərbaycanın çox yaxşı həm də heyvanlar aləmi vardır. Bu heyvanlar aləminə həm quşlar, həm sürünənlər, həm suda qurda yaşayanlar, həm də məməllər aid edilir. Məməllər içərisində bizim meşələrimizdə qonur ayı yaşayır. Yəqin ki, bilirsiniz ki, qonur ayı ən güclü yırtıcı heyvanlardan biri hesab olunur. Bundan başqa, boz canavar, tülkü, Asiya bəbri, vaşaq, porsuq, çöl pişiyi, cüyür, ceyran və s. kimi məməllər də Azərbaycanda yaşayır. Amma İnsanların bəzən lazımsız yerə onları ovlaması, onların təbiətə biganəliyi bu heyvanların sayının, həmçinin bitkilərin sayının azalmasına gətirib çıxarır. Ona görə də bilirsiniz ki, təbiətdə bu canlıları qorumaq üçün xüsusi bir kitab yaradılmışdır. Bunu qırmızı kitab adlandırırlar və qırmızı kitaba daxil olan canlıları xüsusi tədbirlərlə qoruyurlar. Azərbaycanda 140-a yaxın bitki, 108-ə yaxın müxtəlif heyvanları qorumaq üçün onların adı qırmızı kitaba daxil edilmişdir. Bu heyvanları qorumaq üçün həm də müxtəlif tədbirlər görülür. Məsələn, qoruqlar yaradılır, yasaqlıqlar yaradılır, milli parklar olur ki, bunlarda həmin canlılar qorunur. Təbiət olduqca gözəldir. Ona görə də biz onları qorumalıyıq. Təbiətdə yaşayan bütün müxtəlif bitki ilə yanaşı heyvan növlərinin cəminə fauna deyilir. Dediyimiz kimi, fauna olduqca zəngindir və bu faunaya aid olan, məsələn, Xəzər su itisi Respublikamızın qırmızı kitabına daxil edilmişdir. Və bu bitkilər, bu heyvanlar bizim həyatımızda çox mühüm rol oynayırlar. Beləliklə, biz bu canlıları bu il daha yaxşı və nisbətən dərindən öyrənəcəyik. Biologiya sözünün mənası bios, yunanca tərcümədə həyat, logos isə elm mənasını verir. Yəni, biologiya canlı haqqında elmdir. Canlılar haqqında bioloji biliklərə hələ ta qədimdən insanlar malik idilər. Onlar gördüklərini və yaxud da ki, istifadə etdiklərini çox yaxşı tədqiq edirdilər, baxırdılar və ilk dəfə elmi əsərlərə, hətta bizim eramızdan əvvəl 4-cü, 3-cü əsrlərdə Aristotelin kitablarında rast gəlirik. Onun yazdığı Heyvanların Tarixi adlı kitabında bir çox heyvanların əsas xarakter xüsusiyyətləri göstərilmişdi. Bitkilərdən isə Bitkilərin Tarixi adlı əsərini yazan ilk dəfə Teofrast olmuşdu. Amma biologiya olduqca geniş bir sahədir və onu özünü ayrı-ayrı sahələrə ayırırlar və bu sahələr üzrə onları öyrənmək daha asan olur. Biologiyanın sahələrindən biri zoologiyadır. Zool sözü yunanca tərcümədə heyvan, logos isə elm deməkdir.
Deməli, zoologiya heyvanlardan bəhs edən elmdir. Bundan başqa botanika, botani sözündən götürülmüşdü, Yunancadır və bitki, göyərti, ot mənasını verir. Botanika bitkiləri, onların yayılmasını, quruluşunu və s. öyrənir. Mikologiya, Yunanca mikos sözündən götürülmüşdü, göbələklərdən bəhs edən elm sahəsidir. Və yaxud da bundan başqa bakteriologiya. Siz hələ aşağı siniflərdən bilirsiniz ki, bəzi canlıları adi gözlə görmək mümkün deyil. Yəni, insan gözü onlar o qədər kiçikdir ki, onları görə bilmirlər. Amma böyüdücü cihazlarla onları görmək mümkündür. Bunlar həm də bakteriyalara aid edilir. Bakteriyalar çox kiçikdirlər, amma onlar hər yerdə yayılmışlar və ən qədim orqanizmlər hesab olunurlar. Onların bizim həyatımızda həm əhəmiyyətli, həm də ziyanverici xüsusiyyətləri vardır. Bakteriyalardan bəhs edən elm sahəsinə bakteriologiya deyilir. Bakterion sözünün mənası Yunanca tərcümədə çubuq deməkdir. Çünki mikroskopda bunların bəziləri çubuq şəkilli görünürlər. Ona görə də onları belə adlandırmışlar. Canlılar ətraf mühitlə sıx əlaqədə yaşayır. Onların həm bir-biri ilə, həm də ətraf mühitlə, yəni cansız təbiətlə əlaqəsi var. Bax, bu əlaqələri öyrənən elm sahəsi isə ekologiyadır. Beləliklə də biz bu il sizinlə həmin bu canlılar, onların necə yaşaması, hansı xarakter əlamətlərə malik olması haqqında danışacağıq. Azərbaycan bunlarla bayaq dediyimiz kimi çox zəngin ölkədir. Ona görə də biz ən çox da öz vətənimizdə geniş yayılan orqanizmləri tədqiq edəcək, onların əsas xüsusiyyətlərini göstərəcəyik. Əziz uşaqlarımız, siz dərslikdəki birinci və ikinci mövzunu oxumaqla biliklərinizi artıra və bunları yoxlamaq üçün sondakı tapşırıqları işləyə bilərsiniz. Sağ olun, gələn görüşlərə. Hello, dear sixth graders. Welcome to English lesson. Today we will learn the verb be in past form. So it's to be in past simple. The verb be has two forms in the past simple, was and were. Let's learn how to use them in sentences. Let's write the pronouns and see how to use was, were in sentences. So the pronouns are I, he, she, it, we, you, and they. For the pronoun I, we will use was. I was. He was. She was again. She was and it was. For the plural pronouns, we are going to use were. Okay, we were. You were. And they were. Let's make some examples. I was sad. He was happy. She was sick. It was beautiful. We were tired. You were sleepy. They were playing. So we use it to talk about past. Okay, past time. These are affirmative form. Okay, affirmative. Now let's learn the negative form. To make negative form of was, were, we are going to put not after the verb be, like after was, were. For example, I was not. I was not. I was not sad. He, she, it, again, was not, was not. He was not happy. She was not beautiful. It was not scary. And again, for we will say
We were not. Not. You were not. They were not. Okay. Can you make your own examples now? I'll help you. We were not tired. You were not late. They were not shy. And now let's learn how to make interrogative sentences. Interrogative means question. Okay, interrogative. To make interrogative, we are going to put was were at the front of the sentence. For example, like I was, we will say was I. Okay, let's write. Was I? Was he? Was she? Was it? Was he? And she and it the same, okay? Was he? And don't forget to put question mark if you use this structure, okay? In question sentences, we must definitely use question mark. And for we will say, were we? Were you? And were they? Example sentences. Were they shy? Were you late? Were we hungry? And you can make your own examples. Don't forget to make examples. Don't forget to practice every day if you want to improve your English. Okay, now we are going to check our understanding. I'm going to share one exercise and we will do it together. Let's do this exercise together. Here is one exercise. Was, were is missing in the sentences and we need to fill them up, okay? The first one is given for you as an example, like I was happy. The verb be is was here. I was happy. For the first one, it was great. Yes? Let's check. It was great. Yes, this is true. All our classmates, what should we put here? All our classmates, it means they. All our classmates were here. Farid, it's he. Yes? Farid was here. He was here. Again, the next one, we see here you. So for you, we will say, were you? Were you happy to be back to school? Yes, I was. Pay attention. Were you happy? Yes, I was. Not I were, because for I, we should use was. And finally, the last one, the fifth one, let's see what we should put here. Was it time to go to the classroom? Yes, it was. So in all these sentences, dear students, we talk about past. Don't forget, we are talking about past. Yesterday, last week, last month, 2 minutes ago, these are past expressions, okay? And in the end, I'm gonna give you a task. This is your exercise. Go to your book, page 9, and do the exercise 3 and 4. This is the end of our lesson for today. I'll see you next time. Bye-bye. Salam, hər vaxtınız xeyir olsun. Sizinlə bu günləri mən, Günay Əyyubzadədir. Biz sizinlə 6-cı sinif coğrafiya fənninin Azərbaycan mənim vətənimdir mövzusunu öyrənəcəyik. Mövzumuza keçməmişdən əvvəl aşağı siniflərdə Azərbaycan vətənimiz haqqında aldığınız məlumatları gəlin təkrarlayaq. Bildiyimiz kimi Azərbaycan dünyada təbii sərvəti olan nefti ilə tanınır. Bundan əlavə Azərbaycanda pambıq, çay yetişdirilir, tarixi abidələri vardır. Hər hansısa bir dövlət haqqında məlumat vermək üçün ilk öncə onun coğrafi mövqeyi, yəni yerləşdiyi yeri bilmək lazımdır. Azərbaycan dünyanın ən böyük materiki olan Avrasiya materikində yerləşir. Avrasiya materikinin sahəsi 54 milyon kvadrat kilometrdir. Avrasiya materiki iki qitədən ibarətdir. Avropa və Asiya. Avropanın sahəsi 10 milyon kvadrat kilometr,
Asiyanın sahəsi isə 44 milyon kvadrat kilometrdir. Azərbaycan bu iki qitəni birləşdirən Qafqaz regionunda yerləşir. Tarixi mənbələrə görə ticarət yolu olan Böyük İpək yolu bu ərazilərdən keçir. Azərbaycan qurudan 5 dövlətlə həmsərhəddir. Rusiya, Gürcüstan, Ermənistan, Türkiyə və İran. Gəlin indi sizinlə bu dövlətlər haqqında məlumat əldə edək. Rusiya. Rusiya Azərbaycandan şimalda yerləşir. Ərazisinə görə dünyanın ən böyük dövlətidir. Onun bir tərəfində günəş çıxanda, digər tərəfində qüruba enmiş olur. Gürcüstan haqqında öyrənək. Gürcüstan Azərbaycandan şimal-qərb istiqamətində yerləşir. Limon, Naringi, çayın becərildiyi ölkədir. Qara dənizə çıxışı vardır. Ermənistan Azərbaycandan qərb istiqamətdə dağlıq ərazidə yerləşir. Onun okean və dənizlərə çıxışı yoxdur. Türkiyə. Türkiyə Azərbaycandan cənub-qərb istiqamətdə Avropa və Asiya qitələrində yerləşən dövlətdir. Onun Aralıq və Qara dənizlərə çıxışı vardır. İran Azərbaycandan cənub istiqamətdə yerləşir. Dünya azərbaycanlılarının çox hissəsinin vətənidir. Dünyanın ən qədim şəhərlərindən biri Təbriz burada yerləşir. Azərbaycan şərqdən dünyanın ən böyük gölü olan Xəzər dənizi ilə əhatə olunubdur. Respublikamız Xəzər dənizi vasitəsilə Türk dövlətləri olan Qazaxıstan və Türkmənistanın su nəqliyyatı ilə iqtisadi əlaqələr qurur. Beləliklə, Azərbaycan yalnız qurudan Gürcüstan, Ermənistan, Türkiyə ilə həmsərhəd olur. Xəzər dənizi su nəqliyyatı vasitəsilə və quru nəqliyyatı vasitəsilə Rusiya və İrandan əlaqələr qurur. Yalnız su nəqliyyatı ilə isə Qazaxıstan və Türkmənistan ilə iqtisadi əlaqələr qurur. Xəzər dənizinə tökülən Volqa çayının Azərbaycan gəmilərinin dünya okeanına çıxışında rolu vardır. Respublikamız şimaldan Böyük Qafqaz dağları ilə, qərbdən Kiçik Qafqaz dağları ilə, cənubdan Talış dağları ilə əhatə olunmuşdur. Azərbaycan ərazisinin ən hündür nöqtəsi Bazar düzü zirvəsidir. Onun hündürlüyü 4466 metrdir. Böyük Qafqaz və Kiçik Qafqaz dağları arasında isə Kür Araz düzənliyi yerləşir. Azərbaycan ərazisində ən böyük çaylar Kür çayı və Araz çayıdır. Bundan əlavə onu da qeyd edək ki, Azərbaycanın Rusiya ilə sərhəddə Samur çayı, Gürcüstanla sərhəddə Qanıq-Qabırlı çayları, İranla sərhəddə isə Araz, Bolqar və Astara çayları vardır. Diqqətinizə görə minnətdaram. Bugünkü dərsimiz bu qədər. Növbəti dərslərdə görüşənə dək. Sağ olun. Salam əziz şagirdlər, yeni tədris ininiz uğurlu olsun. Bugünkü mövzumuz keçirənlərin təkrarı, təhlükəsizlik qaydaları, platformada iş, informasiyanın növləri, informasiya prosesləri. İnformatika fənni nəyi öyrənir yada salın? Siz keçən il nələri öyrəndiniz? İnformatika informasiyanın nə olduğunu və onunla iş üsullarını öyrənir. Bugünkü dərsdə biz texniki təhlükəsizlik qaydalarını alqoritmika platformasından istifadə qaydasını yada salacaq. Cari il üçün informatikanın öyrənilməsinə aid plan tərtib edəcəyik. İnformatika otağında davranış qaydaları. İnformatika otağında təhlükəsizlik qaydalarının nə üçün mövcud olduğunu yada salın. Burada nələr var? Kompüterlər, texniki təchizat, naqillər. Texnika ciddi bir işdir. Bu səbəbdən informatika otağı üçün texniki təhlükəsizlik qaydaları mövcuddur. Sizcə burada nələr etmək olar və olmaz? Qayda 1. Naqillərə toxunmaq olmaz. Naqillər cərəyana qoşulu ola bilər, sizi cərəyan vura bilər. Hər hansı naqili səhv qoşa bilərsiniz. Qayda 2. Otaqda qaçma və hoppanmaq olmaz. Otaqda çoxlu sayda mebel və texnika var. Bu səbəbdən burada qaçmaq və hoppanmaq çox təhlükəlidir. Asta və tələsmədən gəzmək lazımdır. Qayda 3. Kompüterin arxasında düz əyləşmək lazımdır. Bu qayda düz duruşun inkişafı və görmə qabiliyyətinin pozulmaması üçün lazımdır. Qayda 4. Otağa yemək və su gətirmək olmaz. Yemək qırıntıları klaviaturanın düymələri arasına düşə bilər, su elektron qurğularının üzərinə tökülə bilər. Özümüzü yoxlayaq. Hansı şəkillərdə şagirdlər texniki təhlükəsizlik qaydalarını pozurlar? Kompüter otağında yemək, su içmək və naqillərə toxunmaq olmaz.
Birinci ve üçüncü şekillerdeki uşaqlar bu səhvlərə yol veriblər. Bu il neleri öğrenecek? Bu il Scratch'də cizgi filmi yaratmağı, təqdimatlar yaratmağı və onlarla çıxış etməyi, təhlükəsizlik şəkildə internetdə işləməyi, platformada iş. Keçən ildə olduğu kimi, tapşırıqların böyük hissəsi alqoritmika platformasında yerinə yetirəcək. Kim xatırlayır, platformaya necə daxil oluruq? Kompüteri işə salırıq, kompüterin iş masasında Google Chrome proqramını açırıq, sıçanın göstəricisini proqramın simgəsinin üzərinə gətirmək və sol düyməni 2 dəfə basmaq lazımdır. Google Chrome pəncərəsinin yuxarı hissəsinə ünvan sətri var, mars.algoritmika.az mətnini daxil edirik və klaviaturada Enter düyməsini basırıq. İstifadəçi adı platformaya daxil olmaq üçün sizin unikal adınızdır. İstifadəçi adı və şifrələri itirməmək üçün onları dəftərlərdə qeyd edin. Hər kəs yalnız öz istifadəçi adı və şifrəsini daxil edir. Elektron dərsliklərdən istifadə qaydası. Elektron dərsliyi açmaq üçün şəkli sıçanın sol düyməsi ilə klikləyin. Onda dərsə aid olan ən mühüm məlumatlar var. Əgər hər hansı tapşırıq sizə çətin gəlirsə, dərslik bölməsini açın. Çox güman ki, orada faydalı məlumatlar tapacaqsınız. Platforma tapşırıqlarını yerinə yetirək. Hansı şəkildə qaydalara əməl olunub? Biz sizinlə bildik ki, kompüter arxasında düzgün şəkildə əyləşmək lazımdır. Ona görə birinci şəkilimiz qaydalara düzgün şəkildə əməl olunub. Hansı şəkillərdə qaydalar pozulub? Kompüter otağına yemək gətirmək olmaz. Bu səbəbdən birinci şəkildə qaydalar pozulub. İnformatika otağında nələr etmək olmaz? İnformatika otağında elektrik yuvasına və naqillərə əl ilə toxunmaq olmaz. Doğru və yanlış fikirləri ayırın. Gəlin sizinlə birlikdə doğru fikirlərə baxaq. İnformatika otağında kompüterlə işləmək olar. İnformatika otağında asıda gəzmək lazımdır. Doğru fikirlər. İnformatika otağında yemək olar. İnformatika otağında qaçmaq olar. Fikir isə yanlış fikirdir. İnformasiya nədir? Bu sözə harda rast gəlirik? İnformasiya bizi hər yerdə əhatə edir. Zəhmət olmasa, dəftər və qələmləriniz yanınızda olsun. İnformasiya sözünün sinonimlərini qeyd edək. Bizdə aşağıdakı sözlər alındı. Xəbər, bilgi, bilik, ismarıç, bildiriş, məlumat. Bizim siyahımızı öz siyahınızla müqayisə edin. Bəlkə biz neysə unutmuşuq. İnformasiya ətraf aləmdən aldığımız məlumatdır. İnformasiyanın növləri. Aşağıdakı informasiyanın başqa hansı növləri təqdim edilib? Mətin və qrafik informasiya ilə bağlı hər şey aydındır. Video, səs, ədədi informasiya növlərini görürük. Özümüzü yoxlayaq. Aşağıda informasiyanın hansı növü təqdim edilib? Bunlar ədədi informasiya aid nümunələrdir. Məşhur ifaçının yeni albumu Otaqda Söhbət. Bəs burada informasiyanın hansı növü qeyd edilib? Burada səs informasiyaya aid nümunələrdir. Albumdakı fotoşəkil, muzeydəki şəkil. Burada informasiyanın hansı növüdür? Burada qrafik informasiyaya aid nümunədir. Köhnə səssiz film. Oyun konsolunun ekranındakı təsvir. Bəs burada informasiyanın hansı növü təqdim edilib? Bunlar video informasiyaya aid nümunələrdir. İnformasiya prosesləri. İnformasiya üzərində hansı əməllər yerinə yetirmək olar? İnformasiyanı ötürmək olar. Ötürülmə, informasiyanın mənbəyi və qəbul edicisinin iştirak etdiyi informasiya prosesidir. Mənbə, informasiyanı ötürən, qəbul edici isə onu qəbul edəndir. İnformasiyanı emal etmək olar. Emal, girişdə bir növ, nəticədə isə digər növ informasiyanı sahib olduğumuz informasiya prosesidir. Məsələn, biz riyazi hesablamalar aparmaqla məsələ həll edəndə informasiyanı emal edirik. Girişdə məsələnin şərtinə sahibik, çıxışında isə məsələnin cavabına. İnformasiyanı saxlamaq olar. Saxlanılma.
informasiya daxil olmaq imkanını uzun müddət təmin edən informasiyanın özünün isə dəyişmədiyi informasiya prosesidir. Kompüterlər informasiyanı disklərdə, insan isə beynində saxlayır. Kitabxanadakı kitablar da həmçinin informasiyanın saxlanılmasının bir üsuludur. İnformasiya üzərində həyata keçirilən əməllər informasiya prosesləri adlanır. Dəftərdə qeyd edin. İnformasiya prosesləri ötürülmə, saxlanılma, emal. Burada hansı informasiya proseslərindən danışılır? Məktub göndərən şəxsdən alan şəxsə ötürülür. Televiziya siqnalı studiyadan teletamaşaçıların evlərinə yayımlanır. Gördüyümüz kimi burada informasiyanın mənbəyi və qəbul edicisi var. Deməli, bu ötürülmədir. Məktubu göndərən şəxs və telestudiya mənbə, məktubu qəbul edən şəxs və televizor isə qəbul edicidir. Astronom teleskopa baxır və bələdçi tərtib edir. Şagird imla yazır. Burada informasiya dəyişilir. Birinci halda video informasiya mətnə çevrilir. İkinci halda ses informasiyası mətnə çevrilir. Deməli, bu informasiyanın emalıdır. Kitab rəfə qoyulub. Film diskdə saxlanılır. Burada isə informasiya dəyişilmir və ötürülmür. Bu informasiyanın saxlanılmasıdır. Platformada iş. Platformaya daxil olmaq üçün aşağıdakılarını yerinə yetirmək lazımdır. Kompüteri işə salmaq, Google Chrome proqramını açmaq, mars.algoritmika.az internet ünvanına daxil etmək, istifadəçi adı və şifrəsini daxil etmək. Google Chrome proqramını necə açmaq olar? Sıçanın göstəricisini proqramın simgəsi üzərinə gətirmək və sol düyməni 2 dəfə klikləmək lazımdır. Platformaya necə daxil olmaq olar? Ünvan sətrinə mars.algoritmika.az mətnini daxil edirik və klaviaturada Enter düyməsini basırıq. Hər kəs yalnız öz istifadəçi adı və şifrəsini daxil etməlidir. Elektron dərslikdən istifadə qaydası. Elektron dərsliyi açmaq üçün şəkli sıçanın sol düyməsi ilə klikləyin. Orada dərsə aid ən mühüm məlumatlar var. Əgər hər hansı tapşırıq sizə çətin gəlirsə, dərslik bölməsini açın. Platformadakı tapşırıqlarımızı yerinə yetirək. Təhlükəsizlik qaydalarını yadınıza salın. Biz bilirik ki, informatika otağında internetdə məlumat axtarmaq, klaviaturada mətin çap etmək olar. Otağa yemək gətirib yemək, qaçmaq və hoppanmaq olmaz. Təqdim edilən nümunələri onlara uyğun olan informasiya növləri ilə uyğunlaşdırın. Şəkil, qrafik informasiya növü, musiqi, səs informasiya növü, qəzetdəki məqalə mətin informasiya növüdür. İnformasiya nümunələrini mətin və qrafik informasiya növlərinə uyğun çeşidləyin. Şeir toplusu, saytdakı xəbərlər, mətin informasiya növü, mozaika, çertyoj, qrafik informasiya növüdür. Burada hansı informasiya prosesindən danışılır? Təqdim edilən nümunələrə və informasiya proseslərini uyğunlaşdırın. Şagird imla yazır. Kitablar kitabxanadadır. Saxlanılma, məktub göndərəndən alıcıya gedir, ötürülmə, şagird imla yazır, emal. Hansı nümunələrdə informasiyanın saxlanılması, hansılarında isə emalı baş verir? Unutmayın ki, informasiyanın emalı girişdə və çıxışda informasiyaları fərqli olanda baş verir. Qiymətlər sənədlər seyfində saxlanılır, musiqi USB kartda yerləşir bu saxlanılma, kompüter proqramı hesablamanı yerinə yetirir, şagird yoxlama tapşırığını yerinə yetirir, bu isə emal adlanır. Alim Ələkbarov qara dəliklər haqqında məqalə yazdı. Tələbə astronom Qulyev isə onu oxudu. Bu nümunədə kim informasiya mənbəyi, kim isə qəbul edicisidir? Alim Ələkbarov mənbədir, tələbə Qulyev isə qəbul edicidir. Dərsin yekunlaşdırılması. Biz bugün sizinlə keçirilənlərin təkrarı, platformada iş, texniki təhlükəsizlik qaydaları, informasiya prosesi, informasiyanın növləri haqqında danışdıq. Diqqətiniz üçün minnətdaram.